Mən hər dəfəsində Oğraş İlhama, Fahişə Mehribana səslənmişəm ki, bu Rövnə Qabdılıyev haqqında cinayət işi açılmalıdır. 17 il ərzində Sokardan milyardlar oğurlayıb. Bax bu nədir? Azərbaycan neftindən gələn gəlirləri öz dədə fonduna yani keçirdi. Həm Heydərli fonduna, həm İlhamın fonduna, həm də öz Abdullayevlər fonduna. Azərbaycan xalqı isə acından ölür. Ay acından ölən Azərbaycan xalqı. Niyə görə qalxıb İlhama demirsiniz ki, Rövnə Qabdullayevin əmlakını müsaidə edin. Verin bu kasıb, yetim, yüzsüz Azərbaycan xalqının uşaqlarına, qocalarına, gənclərinə. Siz sustuqca, siz ağzınıza su alıb durduqca, rövnəqlər, adnanlar, anarlar, mehribanlar, nə bilim, zir, zibil ölkənin əmlakını talan edəcəklər. Azərbaycan xalqı oyan, oyan haqqını tələb edir.